Şəkiyə gələsən, Şəki mətbəxindən dadmayasan, elə bir kez Şəkiyə gəlməmsən. Bəli, Şəki mətbəxi Azərbaycan mətbəxində xüsusi yer tutur. Şəki mətbəxinin şah yeməyi hansıdır, əziz rejissorum? Ay, sağ ol, sən çörək tapacaqsan, Şəki pitisinin yanında. Bəli, Şəki mətbəxinin şah yeməyi Şəki pitisidir. Biz də soraqlaşdıq, əslində elə Bakıdan gələndə bizə dedilər ki, Ağrı Məmmədin pitixanasına getmək lazımdır. Mütləq elə Şəkiyə gələndə də məhz bu pitixananı məsləhət gördülər, biz də gəldik. Əziz izləyicilərimiz, biz hal-hazırda Arı Məmməd pitixanasındayıq və Şəki pitisindən danışacaq. Şəki pitisi, belə deyək, özünə məxsus bişirilmə üsulu var ki, dünyanın heç bir ölkəsinin mətbəxində bu yeməyə rast gəlinməyib. Biz indi Həvva xanımlanıq. Həvva xanım bizə piti hazırlayacaq. Mən əvvəlcə istərim ki, Həvva xanım, yəqin ki, sizin özünə məxsus bişirilmə üsulu var da, məlumat verədiniz bu arada, zəhmət olun. Özümə məxsus deyəndə, bacı, bax, bu mənim dobularım. Hər gündə eyni qaydada bu dobuları mən təsəvvür edin ki, 20 ildən də keçirdik bu dobuları mən hazır verirəm. Dobunu birinci, kim nə üsundan eləyir özü bilər, amma mən əlim belə öyrəşirdi. Birinci duz atıram dobuya. Birinci duz, bu da 3 barmağıma nə qədər duz sığışar, o qədər. Ondan artığını yox. Ondan sonra bu rumka mənə bax, inanın ki, qaynanamdan qalan, 20 ildən çoxdur qalan rumkadır, onunla bərabər suda şişən noxud. Noxudu əvvəli, səhər tezdən də qoya bilirəm, axşam da qoya bilirəm suya ki, məsələn, noxud qəşən şişdir, noxud da budur. Ondan sonra 100 qram mən buna ət, doblan hamısına 100 qram ət dökürəm. Quyruğu əlavə edəndə, quyruğu bax, belə quyruğu əvvəlcədən maracilkiyə qoyub, biraz donduram bunlasında da, biraz bərkidirəm. Bərkidəndən sonra, bax, o kalfasanı nə tər doğrayırsam, eyni formada. Ətdən sonra, əti də bax, dobuya belə əlavə edirsən, noxudu əvvəl dökürsən, sonra budur, bax, bu ətim. Əti əlavə edəndən sonra, bu, bəli, bu quyruğu qoyursa, iki, yox, bir tikə. Quyruğu mən o qədər əlim öyrəşirdim, siz bunu tərəziyə qoysaq, mütləq bu 50 qramdır. 50 qram quyruqdur, 100 qram ətmən dobumun qaydası bu, sığışanı bu qədər. Bundan artıq da daha o qədər eləmək olmur ki, bunun qaynamağı var, bunun çətini alırsan, soğanı əlavə eləyirsən. Yəni, bunlar o qədər vaxt dəfə. Ondan sonra mən, həmən görmüş olsun, yeçə peçimdir, peçin üstünə yığıram, suyunu əlavə eləyirik, ondan sonra bunlara kəf gəlir. Kəfini yığandan sonra bax doğranmış soğan pərəsinə 2 xörək qaşığı. Bizim pitidən də elə bilərəm ki, narazı olan yoxdur. Hamı da yeyir, xoşu gəlir. Həvva xanım, bu Arı Məmməd niyə məhz arı? Bəlkə o digər piti hazırlayanlardan çox gözəl hazırlamış, belə deyir, sancırmış onları, yoxsa? Yox, yox, mənim qaynatam, Allah rəhmət eləsin, hamının ölənlə içərdir mənim qaynatama, cənnətli olsun. O buranı tikib, yaradıb, özü sağlığında, bizim yaşayışımız üçün, dolanacağımız üçün, özü də bizlə bərabər buralarda neçə illər yaşayır, rəhmətə getdi, 10 ildən çoxdur. Nə tədim, şəraiti o bizə yaradıbdır. Amma buranın bir növrəsi bax qoylandan pitini mən qoymuşam. Əlinin duzunu sizə ötürür. Ay, sağ olun. Arı Məmməd ləqəbi də ona Şəkidə çoxdur. Ay, sağ olun. Amma Arı Məmməd sözünü də yoldaşları, dostları ona daimdir. Nəyə görə qoyur? Piti ilə bağlı deyil bu. Yox, piti ilə bağlı deyil. Özü çox şən adam oldu. Çöldə hamı ilə mehriban. Mehriban adam oldu, hamı ilə danışan, deyən, gülən, çox da tanınmış. Özü gəzir də çiçəklərdə, dirbaş olduğu üçün buna da cavanlar Şəki cəmaatı Arı Məmməd ləqəbi verdilər. Həvva xanım, yemək əməliyyatı necə gedir? Səhvləməmsə, iki. Yemək əməliyyatını mən sizə deyim də. Bax, bunu hamı, məsələn, indi kimsə qıraqdan gəlirsə o formada yemir. Amma Şəki cəmaatı bunu boş qaba birinci çörək doğrayır, üstünə sumağı vurur. Bayaq çörək olur. Ay, sağ ol, bayaq çörək. Sonra suyunu süzürlər bu qaydada.
Süyünü belə süzürlər, pitin. Əvvəlcə çörəklə belə bu qaydada ilə, ondan sonra ətini qəşək biltəylə əzişdirirlər, sonra yeyirlər. Ha, onu da deyim də, mən pişirəndən sonra qıraqda gəvalı pişirirəm. Gəvalını ətinə, pitiyə töküb pişirmək olmur, çünki bunun suyu qaralır. Gəvalını biz qıraqda pişiririk, ondan sonra pitini verəndə, satışa verəndə üstünə gəvalı qoyuruq. O da onun turşuluqla biraz yada. Bildiyimə görə şabalı. Şabalıt yox, biz şabalıt heç vaxt vurmamışıq, amma ki, pikinin qaydası budur. Bir dənə cavalı vurursan, hamında xoşu gəlir, belə ki. Həvə xanım, mən bildiyimə görə baş soğan da qoyurlar pitin yanına, çünki quyruqla, ət, noxudla, belə deyək də, ət həzmi çətinləşdirir. Ona görə göyərtidir, küldü süzmədir, turşular var, hər sortda turşular var. Kələmdir, xiyardır, sirçədə tutulmuş soğandır ki, o bizdə laf məşhur tutmadı. Hamısından verir, turşuların hamısından biz verir. Amma əsil pitini yiyən adam soğan. Yanında çıxçada belə də boş qaba soğanı qoyur. Soğan həzmi asanlaşdırır. Sözsüz, hə, sözsüz. Soğanla pitinin yirmə qaydası budur. Kənin pervi iftaroy olmasının bax. Pitini yiyəndə tutur adamı axşam. Bax, deyilə, deyil. Hambalı kimsə işlədirdi, qoy söhbətimi işlədirdi, hambalar piti hazır idilər. Bunu gələnlərin çoxuna mən misal deyirlər, deyirlər ki, maladəs. Hambal deyir ki, bu da bu da nə var ki, mən bu ilə nə doyam? Yiyəsi deyir ki, çörək dorba yiyib, sonra da əti əzir, noxudu əzir yiyib. Bunun da adı həm pervi, həm iftaroy olur. Birinci suyu, sonra özü. Ona görə də vaxtı ilə bu hambal yeməyi oldu. Hambalı çox işlədirdilər. Qarnı doymaqdan ötərim. Bunu pervi iftaroy adı ilə. Hambal yeyirdilər, sağ ol sən. Mən deyirdim, o doğu mənə doydurmaz. Əla, çox sağ olun, hər birinizə bir daha təşəkkür edirik, əllərinizə sağlıq, pitiləriniz hər zaman bol olsun. Şəkildə hər addım başı qarşımıza halvaçı Tərlan, halvaçı Kamran, halvaçı Mahmud və müxtəlif şirniyyat evləri çıxır. Şirniyyatı çox sevir şəkillər. Elə əvvəlcə yerə ləhcələri də şirin deyil ki. Halvaçı Yəhya, yenə halva, yenə şirniyyat. Az getdik, çox getdik, gəldik Əl-Əhməd şirniyyat evinə. Biz hal-hazırda şəkər halvasının hazırlama prosesinə baxırıq. Ağızda qoyan kimi əriyən şəkər halvası. Bu hansı prosesdir? Bu ilişdədir. İlişdədir. Düyünündən hazırlanır. Dəyirmanda üydülür. Düyünündən hazırlanır. Gəlir bura. Biz burada bunu yoğuruq. Belə bu şəkildə gətiririk. Düyünün. Belə. Qırxdan süzüləs kimi belə eləyib. Sonra gətirib burada. Bak, gördüyünüz kimi. İlişdə. Adı ilişdədir. İlişdə. Bə. Bak, gördüyünüz kimi. Belə çıxır. Necə qat edirsiniz? İndi bunu biz belə eləyib yığırıq beləsini. İndi usta orada sizə deyəsiz ki, neç dənə gedir, nə təl olur. Deməli, bu şəkər halvasının hazırlanma prosesidir. Gördüyünüz bu ilişdə və yaxud mistiyanda süzülən ilişdədir. 4 dənə alta qoyuruq bu istiyə. Bir, hə, bəli, birinci növbədə. Sonra fındıq ləfəsi. Ancaq fındıq ləfəsidir bu? Qozdan dolu, qozdan dolu. Hal-hazırda fındıq ləfəsidir. Sonra bu fındıq ləfəsini üzərinə vurduqdan sonra belə səliqi ilə eyni qaydada yaymaq lazımdır ki, hamısı eyni qaydada olsun. Əlbəcəl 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 əlbəc
daha çox kişilər hazırlayır bu şəkər halvasını. Kişilərdə daha ləzzətli alınır, yoxsa qadınların işi deyil, belə deyək? Yox, qadınlar da hazırlayır, amma əsasən üstünlük kişilər hazırlayır. Qadınlar da hazırlayır. Yəni, çətin proses olduğundan? Çətin proses olduğundan əsasən kişilər hazırlayır. Amma yəni, var, işlən qadınlar da var. Mən bildiyimə görə Şəkidə vaxtı ilə qadınlar, yəni onlar alt çıxaran qadınlar var bəs Şəki havası bir şey. Bəli, bəli. Bunlardan mən bir nümunə kimi yəni öz nənəmi deyə bilərəm. Bizim ailəmiz Şirniyyatçı ailəsidir. Bəli. Nənəmin adı Səhurədir. O vaxtdan yəni Şəki şirniyyatlarının içində halva olmaqla bir çox növünü bişirə bilir. Daha çox biz Şəkidə halvaçı ancaq kişi adlarına rast gəldik. Bəli, bəli. Elə çünki biraz Şirniyyatı çox sevir Şəki. Şəkillər, çünki sevilən şirniyyatımız var. Ona... Həndə ki, düşünürəm ki, şirniyyatı tez-tez şirniyyat evlərinə rast gəldik. Ona görə də ləhcəviz, danışığınız belə şirindir. Hələ, hamısı şirindir. Bir dənə qalır üst hissəsidir. Bizdə buna üzlük deyirlər. Aha, bu ilişlədən... çıqatdan əlavə olan. Bəli, üzlük biraz ilişlədən yəni yek olur ətrafını bağlamaq üçün. Ona görə də üzlük deyirlər. Onu böyrünü belə bağlayırıq ki, yəni ləfəsi ağılmasın da. Halvamız hazırdır. Bundan sonra qalır bunun üstünün yazılması. Zəfəranla yazılır. Bundan sonra qoyulur peşdə pişməyə. Bir sual da verim sizə. Biz Bakıdan gələndə bizə dedilər ki, orada Əl-Əhməd halvasını mütləq çəkməlisiniz. Bax, nə ilə fərqlənir Əl-Əhməd digər? Bizim onu deyim ki, biz daha qədim, yəni biz 1950-ci illərdən, yəni mənim babam bu işin təməlini qoyub. Yəni ondan sonra atam, yəni atadan oğula keçən sənət də atamdan sonra mən bəli, bəli. Həm də keyfiyyətimizlə. Deməli, bayaq gördüyünüz şəkər halvası hazır olur. Bir də belə bizim şimdi halvalarımız var ki, bu da toydan ötürü. Yəni biraz balaca olur da ona nisbətən 3 kilo, 4 kilo, 5 kilo. Bu toydan ötürüdür. Bu da yəni qonaq zad gedəndə, bayramlığa gedəndə üstünə yazılıb bayramımız bu hələ. Yəni istəyən olanda bəylə gəlinin adı da yazılır. Yəni başqa şeylərdə adlar da yazılır. Bir də bizdə ürək formasında da halva olur. Sırf ürək formasında. O da ancaq bizdə olur eksklüziv. Başqa heç yerdə olmur. Onu da sifariş verəndə bişirir. İndi gördüyünüz bu halva da burada gəlib üstü yazılandan sonra yenə mis yanda hardasa 5-10 dəqiqə, 15 dəqiqə bişir. Pişəndən sonra şirəsi vurulur. Şirəsi vurulandan sonra hardasa 24 saat bir gün mütləq qalmalıdır ki, şirəsi canına hopsun da belə deyim. Bir gün qalmalıdır ki, həm də soğusun, rahat toğlana bilirsin. Əgər bu pişən kimi çatışa çıxa bilməz ya da yiyilə bilməz. Mütləq bir gün qalmalıdır ki, öz effektini versin. Bəli. Üstü də, onu da deyim ki, üstü də yəni, bizdə zəfəranla yazılır. Zəfəran dəmlənir. Üstü zəfəranla, boyaqla yazılmır bizdə. Boya nə yazanlardır? Bəli, əlbəttə ki, zəfəranla belə deyirəm ki, ancaq bizdədir. Çünki dəmlənir, üstü yazılır. Artıq halva hazırdır, halvamız hazırdır, indi onun üstünə şirə çəkiləcək, ona görə də biz müəllimi gözləyirik ki, gəlib o prosesi bizə göstərsin. Ətirirsən, köləyi, cəfəran, ay cəfəran, cəfəran, ay cəfəran.
Gördünüz bu paxlavalar, təqdim etdiyim paxlavalar məhz Əli Əhməd Şirniyyat evinə məxsusdur.